Salam uşaqlar, məlumatın qruplaşdırılması və təqdimi dərsindən çalışma izahı verirəm. Tapşırıq 2-yə baxaq. Deyir, aşağıdakı məlumat sırası 50 nəfər şagirdin 100 ballıq sistemlə riyaziyyat fənni üzrə yazdığı qiymətləndirmənin nəticələrini əks etdirir. Deməli, biz bura diqqətlə fikir versək, görürük ki, burada uşaqların riyaziyyatdan aldığı ballar göstərilmişdir. Birinci növbədə deyir, məlumatı siniflərə ayırın, yəni qruplara ayırın demək istəyir. Uşaqlar, biz bax, burada ayırırıq 2 alanları, 3 alanları, 4 alanları və 5 alanları qruplara ayırırıq. Yəni, diqqətlə baxırıq ki, balları yazırıq da, uşaqların ballarını 13 bal, 18, 18, 25, 15 bal alan uşaqları, yəni 30 bala kimi düzdür, orada ardıcılıqla verilməyib, qarışıq verilib ki, uşaqlar onları yəni, sayıb yığa bilsinlər. Deməli, yığırıq bax, bu formada. Baxırıq ki, neçə nəfər 2 alıb, sayırıq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 nəfər 2 alıbdır. Sonra 3 alanları ayırırıq, yəni 34 baldan, yəni hətta başlayır 32 baldan. Yəni qarışıq verib, yenə deyirəm, 32 balla gəlir 54 bala kimi. Bunlar oldu 3 alanlar. Bax, onu da ayrıca yığırıq. Sonra gəlir, bu oldu 4 alanlar, 61 balda, 60 baldan 77 bala kimi. Bu da oldu bizim 5 alanlarımız. Yəni 81 baldan başlayır, 98 bala kimi. Yenə də burada da qarışıq verilibdir. Yəni biz bunları siniflərə ayırırıq. Cədvəl qururuq. Yazırıq ki, 13-30 yaş, 13-30 bal qrupu, yəni 13-30 bal sinifi, 34-54 bal sinifi, 60-77 bal sinifi, 81-98 bal sinifi. Yəni bu oldu 2 alanlar, 3 alanlar, 4 alanlar və 5 alanlar. Tellərlə göstəririk. Yəni, neçə nəfər 2 alıb? Bax, sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 nəfər. 10 nəfər, bax, telinə belə göstərdik də. 4 dənə xəyat, 1 dənə. Bu oldu 5, 5. Elə də 10 nəfər. Yazırıq sayı, yəni tezliyin sayıdır bu 10 nəfər. 34 bal ilə 54 bal arası 20 nəfər olub. Yenə də tellərlə göstərmək. Siz iqtisaddan bilirsiniz. Göstərirsiniz bu formada 20 nəfər. 60 bal ilə 77 bal arası, yəni 4 alanlar bu formada göstərilir. 11 nəfərdir. 5, 5, bu da 1, elə də 11. 81 və 98 bal, yəni gəzək buradan 11. 81 bal və 98 bal toplayan neçə nəfərdir? Deməli, 9 nəfər. 5-i burada, 4-i burada, 9 nəfər. Yəni, yekunda cəmi 50 nəfər eləyir. 50 nəfər şagirddən söhbət gedir burada. Formada cədvəlimizi qururuq. Deməli, nə edirik? Siniflərə ayırdıq. Siniflər yerləşdirdik cədvəlimizdə. Telləri tapdıq. Tezliklərin sayını tapdıq. Desə ki, ən az bal toplayan, ən kiçik qiymətdə, yəni olacaq 13. Ən böyükdə olacaq 98. 13 və 98 bal. Bir də burada bizdən istələb olunanda, yəni sinifin orta qiyməti, yəni 2 alanlar sinifinin orta qiymətindən söhbət gedəcək, 3 alanlar sinifinin orta qiyməti, 4 alanlar sinifinin orta qiyməti və 5 alanlar sinifinin orta qiyməti. Onda birini nümunə üçün göstərim. 13 ilə 50-ni, 30-u toplayırıq, bölürük 2-yə. Yəni 30 ilə 10-cu topladıq 43, 43-ü də böləndə 2-yə eləyəcək. 21 tam, onda 5. 21 tam, onda 5. Sonra nisbi tezliyi istəsə, nisbi tezlik tələb olunsa, biz onu bölürük ümumi saya. Yəni, onu bölürük 50-yə. Eləcə 5-də 1. Yəni, 0 tam, onda 2. Bu oldu 2 alanlar sinifindən söhbət getdi. Bir də 5 alanları hesablayaq. 5 alanlar, 3 alanlar, 4 alanları siz hesablayarsınız. Bax, 81 və 98 balları. Deməli, toplayırsınız 81 ilə 98-i. Toplayıb, bölürsünüz 2-yə cavab alırsınız. Orta qiymətində, nisbi tezliyi tapanda 9-u böləcəksiniz 50-yə. Bax, bu qayda ilə həll olunur.